Yay mövsümü yaxınlaşdıqca bölgələrimizdə istirahət etmək istəyənlərin sayı da artır. Buna görə turizm şirkətləri müxtəlif istiqamətlər üzrə yay tur paketlərini artıq satışa çıxarıb. Ekspertlər bildirir ki, tələbat əsasən ölkənin cənub və şərq rayonlarındadır. Daxili turlar əsasən çoxluq həftə sonları baş verir və daxili turlarda əsas istiqamət Şəki, Qəbələ, Quba, Qusar istiqamətində daxili turların intensivliyi daha çoxdur. Eyni zamanda Lənkəranı da qeyd etmək istəyirəm. Cənub bölgəsində də daxili turların. Əsasən orada müalicəvi əhəmiyyətli otellərin olması daxili turların Lənkəran istiqamətində axınını artırır. Mütəxəssislərin sözlərinə görə ölkə daxili otellərdə 10-15% bahalaşma müşahidə edilir. Sahibkarlar və otel menecerləri bunu istifadə olunan məhsulların və alınan ərzaqların qiymətinin artması ilə əlaqələndirirlər. Sakitliyi sevən və nisbətən büdcəsi az olan vətəndaşlar bölgələrə həftə içi üst tutsalar da axın ən çox həftə sonları olur. Ölkə daxili otellərdə indi hal-hazırda bu sezonda ancaq həftə sonları doluluq səviyyəsi yüksək olur və əlbəttə ki, həftə sonları qiymətlər də həftə içi tarixlərə baxanda baha olur. Ancaq həftə içi tarixlərdə daha münasib və doluluq səviyyəsi də aşağı olur. İndi qarşıdan yay sezonu gəlir. Yay sezonuna uyğun olaraq yay sezonu üçün uyğun olan qiymətlər açıqlanacaq ölkə daxili otellərdə. Və yəqin ki, qiymətlər də qalxacaq və doluluq da əlbəttə ki, yayda daha çox olur. Lərə baxanda sezon vaxtı rezervasiyalarımız çox şükür daha aktivdir. Zəng vuranlarımız, maraqlananlarımız daha zəngindir. Qiymətlər o həm paketlərlə ölçülür, həm də fərdi qidalanma ilə ölçülür. Belədir ki, bizdə həm istirahət mərkəzidir, həm restorandır. Eyni zamanda kateçlərimiz də var, belə deyim. Paketimiz qiymətinə görə, daxil olan şeylərə görə dəyişir. Normalda 50 manatdan başlayır, 100 manata qədər turlarımız var, təşkil olunan turistlərimiz var. Bununla belə bölgələrimizdə hər büdcəyə uyğun istirahət məkanı tapmaq mümkündür. Regionlarda 50-60 manata bir gecəlik ekoturizm standartlarına uyğun kateçlər təklif edilir. Eyni zamanda lüks keyfiyyətli otellər də var ki, onlarda standart otaqların qiyməti 180-250 manat arasında dəyişir. Bəzən isə məbləğ 300-400 manata qədər yüksəlir. Tərlan Mahmudova, Cavid Şərifov, Telesəhər.